Salam hörmətli izləyicilər. Biləcəri Ploşat ərazisində istirahət parkına yaxın, yola ostanovkaya yaxın Stalinka proyekti 3 mərtəbəli binanın ikinci mərtəbəsində 3 otaq, 4 otağa peredelka, belə bir normal təmirli bir evimiz çıxıb satışa. Evin ilkin qiyməti 129 min nəzərdə tutulub, qiymətdə razılaşmaq olar. Təcili satılır. Çıraq Əmlak kanalına abunə olun ki, hər hansı bir videolar yüklənəndə sizlərə satsın. Alana da satana da Allah xeyir versin. Əgər sizlərin də hər hansı bir satışda əmlakınız varsa, bizə müraciət edin. Qısa bir zamanda satışına köməklik göstərək. Sağ olun.